Beynəlxalq Muğam Mərkəzində Azərbaycan jurnalistlərinin 8-ci qurultayı keçirilir. Azərbaycan mediası üçün çox əlamətli bir gündür. İdarə heyətinin tərkibi yenilənəcək. Yeni sədr yəqin ki, qurultay seçəcək. Mən hər birinə, həm idarə heyətinin üzvlərinə, həm də tərkibdə olan yeni heyətə yalnız uğurlar arzu edirəm. Düşünürəm ki, Mətbuat Şurasının yeni heyəti ölkədə gedən islahatların cəmiyyət, mətbuat, dövlət arasında münasibətin tənzimlənməsində çox mühüm əhəmiyyət kəsb edəcək. Uğurlar arzu edirəm. Təşəkkür edirəm.